Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Salam Azərbaycanımızın fəxri olan Mövahid Məsimov. Mən Ağdaş rayonunda yaşayıram, adım Taliyə İsmailov. 28 yaşım var. 5 ildir ki, böyrək çalışmalarına əziyyət çəkirəm. Ali məktəbi Tarif Əsgərliyə hərbi xidmətə gedib gəldikdən sonra mən böyrəklərim atqaz elədi. Üzümü tutub sizə, sizdən artıq tərzədə xahiş edirəm. Sizə yalvarıram. Mənə kömək əlinizi uzatasınız. Mən çox pis vəziyyətdəyəm. Mənim donorum olmadığına görə Azərbaycanda mən əməliyyat eləmirlər. Mən də Türkiyəyə getdim, orada mənə pul istədilər. Maddi vəziyyətimiz çox aşağıdır. Sizə yalvarıram, nə olar mənə köməkçilik edəsiniz. Mənim bu bəladan qutarasınız. Mən bilirəm ki, siz, onu çox gözəl bilirəm, siz çox insanlara yardım eləmişsiniz. Çox valideynləri üzünü güldürmüşsünüz. Mən də atam, anam gecə-gündüz mənə görə yatmır. Atam çox pis olur. Usta adamdır, anam tibb bacısıdır. Vəziyyətimiz, maddi vəziyyətimiz çox pisdir. Çox xahiş edirəm. Sizə yalvarıram, artıq tərzdə yalvarıram mənə. Kömək edəsiniz. Mənim donorum yoxdur. Ona görə də mənə əməliyyat eləmirlər. Mənim hər bir əlim və bax, əllərim, çiyinlərim, hamısı şişib. Bədənim artıq dializ götürə bilmir. 5 il dializ alıram. Allaha and olsun, Quran haqqı deyirəm. Çox pis vəziyyətim. Sizdən yalvarıram sizə nə olar. Mən də sizin bir Azərbaycanlı övladınız. Mənə kömək edəcəksiniz.